Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan dünən Ər-Riyadda keçirilən İslam Əməkdaşlıq Təşkilatı və Ərəb Liqasının fövqəladə birgə zirvə toplantısında liderlərə müraciət edib. Pers 24 AS publikasiya istinadla xəbər verir ki, Erdoğan müsəlman ölkələrini İsrailə qarşı birgə hərəkət etməyə çağırıb. Samitin əsas prioriteti Ərəb və İslam ölkələri arasında mövqe birliyi yaratmaqla İsrailə beynəlxalq təzyiqlərin edilməsinə çalışmaq olub. Erdoğan Qərb dövlətlərinin Qəzada qətliam törədən İsrailə verdiyi siyasi və hərbi dəstəyi xatırladı. O, müsəlman ölkələrinin reaksiya verə bilməməsinin vəziyyəti daha da pisləşdirdiyinə diqqət çəkib. Türkiyə prezidenti daha çox ölkəni Fələstini tanımağa təşviq etməyin vacibliyinə də diqqət çəkib. Suriya prezidenti Bəşər Əsədin çıxışı zamanı Erdoğanın zalı tərk etməsi isə diqqət çəkən məqam olub.